Salam, hörmətli müəllimlər. Bugünkü videomuzda sizinlə birlikdə bir neçə test tapşırığına baxacağıq, xüsusilə də cümlə tamamlama testlərinə. Bu testləri daxil olub Telegram kanalımızdan da işləyə bilərsiniz. Telegram kanalının linki videonun açıqlama bölməsinə yerləşdirilib. Baxın, ekranda gördüyünüz sual although-la başlayır. Although nədir? Bir ziddiyyət bağlayıcısıdır. Yəni, adverbial clause of concession yaradır. Bağlayıcılar bizim üçün ipuclarıdır hər zaman. İstər paraqraf tamamlama, istər dialog tamamlama və ya qrammatika test tapşırıqlarında bağlayıcılar sanki testdən duraraq danışır, bizə nəsə anlatmağa çalışır və bəzən hətta ipuclarının özləri belə bağlayıcılarda gizli olur. Düzdür, cümlə tamamlama tipli testlərdə müəllimlər, bəzi ipucları var. Misal üçün, although, though yaxud da even though olan cümlələrin, başlayan cümlələrin gerisində adətən siz still görə bilərsiniz. Çünki still amma yenə də mənasını verdiyi üçün təzadlı bağlayıcıları çox sevir. Yaxud da ki, itlə başlayan cümlələrin zətlə davam etməsi, so-la başlayan cümlələrin zətlə davam etməsi, saçla olan cümlələrin zətlə davam etməsi, yaxud da siz deməli bağlayıcılardan tanıyırsınız hardly, barely, scarcely, when-lə işlənib, when-lə davam etməsi, no soon-lənin zənlə davam etməsi və s. İpucları olduqca çoxdur. Amma sizə bir şey də qeyd edim ki, bəzən ipucları bizi aldada da bilər. Nə qədər ipucları bilsəniz də, yenə də suallar, comprehension sualları olduğu üçün oxuyub anlamaqda da fayda var. Birinci testimiz ziddiyyətlə başladığı üçün, baxın, misal üçün bu ipucundan dolayı siz bunu ekranda görürsünüz. Yəni, ziddiyyətli cümlələrin gerisində still olan variantlar həmişə öncəliyiniz olsun. Demirəm, gözünüzü yumun, gedin, onu yazın, amma adətən ən qədər test tapşırıqları var ki, still gerisində gələnin önündə concession bağlayıcıları istəyir. Yəni, geridə still ilə olan cümlə və yaxud da ola bilərdi ki, bu hissəni sizə verərdilər, birinci hissəni tamamla deyərdilər. Though, although, even though ilə o başlayan cümlələr still ilə çox yaxşı harmoniya təşkil edir. Amma hər zaman deyirəm, son dövrlərdə testlər, imtahanların formatı daha çox əzbərçilikdən uzaqlaşdığı üçün yaxşı olar ki, bir də oxuyub da yoxlayasınız ki, yazdığınız variant məna kəsb edir, yoxsa yox. Baxırsınız ki, baxmayaraq ki, bəzi immiqrasiya qanunları son zamanlarda yumşalıbdır. Yəni, əvvəl sərt idisə, indi artıq yumşalıbdır, bəzi qanunlarda yumşalma gedibdir. Baxıram, B variantında ilk bunu oxuyuram, stil baxımından. Baxmayaraq ki, qanunlarda yumşalma var, many newcomers of different backgrounds still face challenges in gaining acceptance. Amma yenə də fərqli backgroundlardan, yəni fərqli dinlərdən, ölkələrdən, mədəniyyətlərdən deməkdir bu background. Fərqli backgroundlardan gələn, yeni gələn insanlar hələ də deyir, qəbul qazanmaq üçün çox əziyyət çəkirlər. Tamamilə mənamız düzdür. Yəni, immiqrasiya qanunlarında nə qədər yüngülləşmə olsa belə, axı təzə gələn insanlar yenə də əziyyət çəkirlər. Cümləmizdə ziddiyyət varmı? Var. Və qrammatik baxımından da ipucu da bizə kömək etdi. Amma yenə digər variantlara da baxa bilərik. A variantında, baxmayaraq ki, immiqrasiya qanunları son zamanlarda yumşalıbdır, əksər qəbul edən ölkələr had restricted. Baxın, müəllimlər, güzəş budaq cümlələrində zaman uzlaşması bəzən pozula bilər, əgər məna kəsb edirsə. Adətən zaman uzlaşmalarını siz if clause-larda, şərt budaq cümlələrində, zaman budaq cümlələrində axtaracaqsınız. Təyin budaq cümlələrində, yaxud güzəş budaq cümlələrində, misal üçün, mən deyə bilərəm ki, baxmayaraq ki, mən səsli küylü yerləri xoşlamıram indiki zamanda, amma mən dünən kinoya getdim. Yəni, bu ziddiyyətli cümlələrdə məna kəsb edirsə, zaman pozula bilər. Amma burada bir məsələ var ki, had restricted deməyinizdən ötürü keçmiş bitmiş zamandakı əksər qəbul edən ölkələr artıq immiqrasiya qanunlarını homogen, yəni eyni mənşəli bir cəmiyyət yaratmaq üçün artıq nə vaxta qədərsə məhdudlaşdırmışdılar. Heç olmasa keçmiş zamandan verərdik. A variantı doğru deyil. Cümlələrin təbii ki, zamanına da baxmağınızı tövsiyə edirəm sizə. C variantında, immigrants become citizens and take part in politics of the country where they have already moved. Nə deyir? İmmigrantlar vətəndaşları olublar artıq və siyasətində iştirak edirlər o ölkənin, köçdükləri ölkənin. Bəs o zaman niyə ziddiyyət olsun? Bəs bu olzonun burada mənası nə oldu? Baxmayaraq ki, qanunlarda yumşalma var,
İnsanlar vətəndaş olur, siyasətə qoşulur, axı ziddiyyət yoxdur. O zaman biz səbəb bağlayıcısı verərdik ki, qanunlarda yumşalma olduğundan dolayı insanlar rahat-rahat citizen, yəni vətəndaş olurlar, siyasətə qoşulurlar. Gördüyünüz kimi cümləmizdə kontrast yoxdur. D variantı: Most immigrants find a job and buy a home in the cities which they have begun to live in. Burada da heç bir ziddiyyət yoxdur. Baxmayaraq ki, qanunlarda yumşalma olubdur. Əksər imiqrantlar ev tapırlar, iş tapırlar. Da bunun nəyi ziddiyyət oldu? Qanunda yumşalmanın olması bir plusdur. Burada da yenə bir plus verdin, müsbət bir şey. Təzad olması üçün bir tərəfi plus, bir tərəf neqativ bir məna olardı. Gördünüz, B variantında bura plus idi. Qanunlar yumşaldı, amma gerisində neqativ bir anlam verdi. Çünki insanlar çətinliklərlə üzləşirlər. Y variantına baxırıq. Immigrants have not made any contributions to the new society in any sphere of life at all. İmigrantlar heç bir, deyir ki, qəti şəkildə cəmiyyətin heç bir sferasına töhfələri yoxdur, deyir. Bu cümlə ilə bunun əlaqəsi də yoxdur. Qanunlarda yumşalma gedibdir, imiqrantların cəmiyyətə töhfəsi yoxdur. Bunu da biz təbii ki, bu cümlənin ardıcıllığında götürə bilmərik. Cümlə tamamlama testlərində həm qrammatik bilgilərimiz, həm də leksik bilgilərimiz və reading, xüsusilə reading comprehension skill-lər bizim köməyimizə çatır ki, oxuduğumuzu anlayırıqsa, cümlə strukturlarını biliriksə, clause-ları tanıyırıqsa, bağlayıcıları da biliriksə, bax bunlar bizim hamısı bir yerdə səfərbər olacaq və bizə kömək edəcək ki, biz test tapşırıqlarının öhdəsindən gələk. Birinci testimiz oldu B variantı. Gəlin keçək növbəti tapşırığa. Növbəti tapşırığımızda isə nə görürük? Baxaq. An increasing number of young adults in India wish to have more choice in the selection of their future wives or husbands. Still. Burada da stili veribdir bizə. Növbəti tərəfini istəyir. Adətən gerisində still olan cümlələr önünə nə alır? Concession alır, ziddiyyət alır. Though, although, even though sizin ilk öncəliyiniz olacaq. Amma yenə də bir daha qeyd eləyirəm ki, sadəcə ipuçlarını əzbərləyib gedib yazmaq olmaz. Düzdür, imtahanda əgər bal getmirsə, heç bir cümlə haqqında məlumatınız yoxdursa, bəli, o zaman ipuçları ilə yazmağınız məsləhətdir. Amma və lakin oxuyub anlamanız yerində normaldırsa, mütləq cavabı seçəndən sonra bir də oxuyun, hər zaman yoxlayın ki, görün birdən başqa bir çaşdırıcı məqamlarla qarşılaşmış ola bilərsiniz. Amma bu stillə although, though, even though-nun da uzlaşmasını yadımızda saxlayaq. Cümləmizə baxaq. An increasing number of young adults in India wish to have more choice in the selection of their future wives or husbands. Yəni gələcək ər və arvad, yəni gələcək həyat yoldaşları seçimlərində Hindistanlı deməli insanlar, gənc insanlar arzulayırlar ki, böyük sayda gənclər deməli nə arzulayırlar? Have more choice, daha çox seçim şansı olmalarını arzulayırlar ki, gələcək həyat yoldaşlarını özləri seçsinlər. Amma yenə də onlar valideynlərinə icazə verirlər ki, toylarını onlar təşkil etsin. Deməli, seçimi özləri etmək istəyirlər. Amma yenə də hərçənd ki, özləri seçmək istəyir, seçimlərini özləri etməyi arzusundadırlar. Amma yenə də valideynlərinə icazə verirlər ki, onların toylarını onlar təşkil etsin, onlar evləndirsinlər. Yəni, qayda, məna yerindədir, because çünkidir, cümlədə still var, yəni ziddiyyət istəyir. Unless if not deməkdir, əgər nəsə bir şey olmasa deməkdir. Unless haqqında da cümlə tamamlama testlərində xeyli test tapşırığı görə bilərsiniz. Necə görəcəksiniz müəllimlər? Unless-in özü olan yerdə inkar görməyəcəksiniz. Amma unless-in digər tərəfində ya inkar bir məna, ya da bir notlu inkarlı bir struktur görəcəksiniz. Əgər qeydiyyatdan keçməsən, sən bu kluba daxil ola bilməzsən deyirik. Until özü olan yerdə inkar almasa da, until-li bir cümlə verilsə digər tərəfində ya cümləni tamamən ziddiyyətli bir cümlə axtarın, ya da mənaca bir neqativ bir cümlə axtarın ki, çünki until öz yanına inkar almasa da, digər tərəfində inkarlıq istəyən bir bağlayıcıdır. As if nə istəyir? As if, as though. Sanki, elə bil ki, güya ki deməkdir. Adətən subjunctive mood cümlələrində bütün şəxslərdə were alır. Yəni, keçmiş zamandan daha çox işlənir. Düzdür, real olanda real zamanlarla da işlənə bilir. As if sanki, elə bil ki, güya ki, elə danışır, elə bir alimdir. He spoke as if he were a scientist deyirik. Yəni, as if he were də deyə bilərsiniz, he was deməyə də bilərsiniz. Çünki subjunctivlərin qaydası budur, bütün şəxslərdə işlənməsi. Amma buradakı ziddiyyətli məqamdan dolayı, stilin bizə verdiyi ipucundan dolayı bizim cavabımız olur B variantı.
Və yaxud da bizim qarşımıza bu cür cümlə tamamlama testləri də çıxa bilər, hansı ki burada bizim qrammatik biliklərimiz yoxlanılır. Cümlə tamamlama testlərində, qeyd elədiyim kimi, oxuyub anlama bacarıqları ilə yanaşı qrammatik bilgilər də çox önəmlidir. İkisi bir arada güclüdürsə, ümumiyyətlə mükəmməl nəticələr əldə etmək mümkündür. That is the hotel. Cümlədə əlimizdə olan hissəsi verilibdir. Nə? Bu bir oteldir. İndi geri qalan qismində biz görürük ki, nisbi əvəzliklərdən, yaxud nisbi zərflərdən istifadə edəcəyik. Harda where istifadə edirik, harda which istifadə edirik. Ümumiyyətlə, xüsusilə də bu where ilə which-in bir-birlərlə qarışdırılması çoxdur müəllimlərdə. Çünki ən qədər test tapşırıqları göndərilir ki, müəllim, baxın, burada qeyd eləyir ki, bu bir oteldir. Bəs yaxşı, mən orada deyə bilmərəm ki, harada ki mən qalmışam, hansı ki mən qalmışam. Yəni, which də deyə bilirəm, where. Axı, niyə biri düz çıxır, biri səhv çıxır? Yadınızda qalsın ki, bu tipli test tapşırıqlarında çaşmaq istəmirsinizsə, nisbə əvəzlikləri tərcümə etməyi qoyacaqsınız kənara. Çünki tərcümə edərək ancaq özünüzü dolaşdıracaqsınız. Birincisi, nisbə əvəzliklər, nisbi zərflər cümlədə tərcümə edilməz. Budaqdan başlayıb başa doğru tərcümə edirik və nisbini orada tərcümə etmirik əslində. İkincisi isə tərcümə sizi səhv yerə yönləndirə bilər. Azərbaycan dilindən düşünürsünüz, amma ingilis dilinin qrammatik qaydalarını bəzən unuduruq. Ona görə də biz testlərdə yanıla bilirik. Gəlin bu test tapşırıqlarında bizə bu kimi önündə məkanlıq bildirən bir söz varsa, where-dən mi, which-dən mi, that-dən mi, boşluqdan mı, necə istifadə etməliyik? Həmin tipdə test tapşırığına baxaq. Deməli bu bir oteldir ki, birincisi, where we have booked a room. Biz orada otaq rezerv etmişik. Deməli where-nin işlənməsi üçün əsas iki məqama diqqət edəcəksiniz. Birincisi, əgər boşluqdan sonra və yazmaq istəyirəmsə, və-dən sonra mütləq mübtəda və xəbər gələcək. Bu birinci, mütləq birinci baxmalısınız ki, və-dən sonra mübtədası olmalıdır, yəni subject gəlməlidir. İkinci qaydamız nədir? İkinci qaydamız isə odur ki, və məkansallıq istədiyi üçün həmin və olan cümlələrə mən there deyə bilməliyəm. Yəni həmin cümləyə siz özünüzdən zeyə orada sözünü artıra bilirsinizsə veya yazın. Əgər orada sözünü artıra bilmirsinizsə deməli sizin cümlənizdə məkansallıq yoxdur. Misal üçün mən deyirəm ki, it is Baku, bu Bakıdır. Hansı ki Azərbaycanın paytaxtıdır. İndi siz ya da ki which ilə veya yenə deyirəm tərcümə etməməlik. Deyirəm ki Baku Which is the capital of Azerbaijan? Təbii ki, where is the capital of Azerbaijan deyə bilmərəm. Çünki boşluqdan sonra birincisi mübtəda yoxdur. İkincisi Azərbaycanın paytaxtıdır. Orada deyə bilmirəm. Görürsünüz bu cümlədə sadəcə to be-dir və fe'il yəni bizim hərəkət yəni məkansallıq istəmir. O zaman da məkanlıq yoxdursa, z-yə artıra bilmirsinizsə, v-yə də artırmırsınız ora. İndi bu cümlədə isə mən bura cümləyə rahatlıqla z-yə artıra bilərəm. Bu həmin oteldir. Where we have booked a room. Yəni biz orada otaq rezerv etmişik, orada sifariş etmişik, orada qalmışıq, orada yaşamışıq, orada oxumuşuq. Görürsünüz, bax bu fe'iller özü oradanı çəkir özünə. Deməli məkanlıq istəyir. Boşluqdan sonra mübtədamız, xəbərimiz varsa, hələ həmin cümləyə bir də z-yə gedirsə, deməli siz birinci cümləni doğru götürəcəksiniz. İkinci cümləmiz isə yanlışdır. Çünki və olan cümlələrdə in söz önünə ehtiyac yoxdur. Müəllimlər, bəzi testlərdə, xüsusilə test tapşırıqlarında sizi yanıltmaq üçün bunu bu cür də verə bilərlər. Bax, misal üçün bu ikinci səhvdir. Bilirsiniz niyə? Diqqətdən qulaq asın mənə. Çünki bəzi test tapşırıqları var ki, orada və də var, in də var, amma cavabımız düz götürülür. Niyə? Yadınızda qalsın ki, prepositionlar, yəni söz önüləri özlərindən sonra object of a proposition istəyir. Yəni obyektini istəyir, ismini istəyir. Söz önünə də özündən sonra aldığı obyektlə isim arasında bir qrammatik bağ yaradır. Misal üçün burada bu cümlə elə bir cümlə olardı ki, mən inlə nəsə bir başqa bir söz verərdim. İndi burada məkansallıq var, amma deyərdim ki, misal üçün in burada zərf mənasında olardı. Deyərdim otağın içində, həyətdə, yaxud da ki bir zaman mənalı söz deyərdim. Deyərdim ki, in summer. Deyərdim ki, biz otağı rezerv etmişik yayda. İn samə deyərdim. Əgər bu inin özündən sonra görsəniz ki, ismi var, ismi var. Onda siz bilin ki, bu inin və ilə əlaqəsi yoxdur. İndən sonra isim gəlsə, özünün obyekti varsa, o öz obyekti ilə uzlaşır. Amma və lakin buradakı kimi baxırsan ismi yoxdur. İn qalıb havada. Havada qaldığı müddətdə in deməli və üçün buradadır və və özü
təklikdə məkanlıq bildirdiyi üçün özü olan cümlədə bax belə yiyəsiz in istəmir. İnin mütləq özündən sonra tamamlığı olacaqdır. Misal üçün in the room, in September deyirik. Bu sözlər axı innən işlənir, düzdür mü? İnlə işlənən özündən sonra ismi varsa, okey. Və yəni əlaqəsi yoxdur. Özün tamamlığı üçün oradadır. Amma bu cür tək işlənibdirsə, özün tamamlığı yoxdur. Yəni cümləyə baxırsınız ki, həmin ismə aid deyil, və ya aiddirsə, o cümlə səhvdir. Və ya özü harada deməkdir. Da dəyə ehtiyacı yoxdur. Üçüncüsünə baxaq görək, which ilə olar mı? Which we have booked a room. Okey. İndi tərcümə etsək yenə deyirəm ki, bu oteldir ki, hansı ki biz otaq rezerv etmişik, amma elə deyil. Tərcümə etməklə olmur. Yenə də yuxarıdakı kimi mən əgər orada özündən sonra mübtəda xəbər var idi və harada deyə bilirdimsə və istifadə edirəm. Amma which təklikdə məkanlıq bildirmir. Yəni biz orada otaq rezerv etmişik deyirsinizsə, mübtədası xəbəri varsa, hələ orada deyirsinizsə, orada which təklikdə ümumiyyətlə heç bir boşluq, heç bir zəddir, which-dir. Bunların heç biri və-yəni əvəz edə bilmir. Məktəb dərsliklərimizdə də yazıbdır. Deyir ki, when atılabilir cümlədən, amma və-ya cümlədən atılabilmir. Və-yənin cümlədən atılabilməməsinin də elə səbəbi budur. Çünki təklikdə boşluq ya da digər nisbə vəzliklər və-yəni əvəz edə bilmirlər. O baxımdan üçümüz yanlışdır. Dördə baxırıq. In which we have booked a room. Bəli, olar. Which. Bəzən deyirik ki, və-ya bərabərdir in which, amma elə deyil. Və-ya bərabərdir in which də ola bilər, on which də ola bilər, at which də ola bilər. Və-ya dediyimiz söz, məkansallıq bildirən söz. Misal üçün party. At-lə işlənirsə, həmin partini ya və-ya deyəcəm, party orada çoxlu dostlar qazanmışdım. Ya və-ya ya da at which deyəcəksiniz. Misal üçün fermada, hansı ki daim çoxlu heyvan saxlayır desəm, orada ferma onunla işlənir deyə, siz də burada ya və-ya ya da on which deyəcəksiniz. Yəni which-in önündə in-in, at-in, onun olması asılıdır önündəki məkanlıq bildirən sözün hansı sözünü ilə işlənməsindən. Yəni burada siz in which vermisinizsə, bəli, in which və-yə bərabərdir. Elə məkanlıq bildirdiyi üçün 4 düzdür. Keçid alırıq 5-ciyə. Which we have booked a room in. Bəli, which öndə gəlib, yəni in sonra da gələ bilər. Problem yoxdur. Bu da doğrudur. Ya in which verirsiniz ya da which sonda in verirsiniz. That-ə baxırsınız. That önünə sözünü almır. Nisbə vəzlik kimi. Düzdür. Bir in that adlı bir samballı bir conjunction-ımız var. Bağlayıcımız because mənasını verir, səbəb bildirir. Amma nisbə vəzlik kimi heç vaxt söz önündən sonra that-dən istifadə etmirik. Ümumiyyətlə nisbə vəzliklərdən sözönü ilə işlənə bilənlər whom, which və bir də whose işlənə bilir. Qalanları siz artıq nisbə vəzlik kimi gedir, az söhbət nisbə vəzlik kimi. Burada artıq zəti sözünlə işlədə bilmirsiniz, ona görə 7 səhvdir. Sadəcə zət versəydi, sonunda in olmasaydı 6 da səhv olacaqdı. Çünki yuxarıda da qeyd etdiyim kimi burada bizə məkansallıq bildirən və-ya lazımdır. Və-ya lazımdır. Və-yəni verdik. Digərləri artıq sözönü ilə olmasa məkanlıq bildirə bilmir. Ya in which verəcəksiniz, ya which in, ya da that cümlə sonunda in verəcəksiniz. İndi baxaq 8 və 9-a. Boşluq ola bilərmi? Yenə də qeyd edirəm. Dərsliyimizdə də qeyd edilibdir bildiyiniz kimi. Və cümlədən atıla bilməz. Atılmamasının səbəbini də dedim. Burada artıq boşluq qoymuşuq. Biz nisbi əvəzliyi, nisbi zərfi atıb, məkansallıq bildirən və-yəni atmışıq, sözünü də yazmamışıq. O zaman boşluq özü təklikdə məkanlıq bildirmir deyə bu da yanlışdır. Amma boşluğu verib sonunda ini versək, o zaman doğrudur. Və burada beləliklə bizim doğru cavabımız 1, 4, 5, 6 və 9 oldu B variantı. Və bu testdən biz nə öyrəndik? Öyrəndik ki, məkanlıq bildirən sözlərdən sonra mübtəda xəbər varsa, hələ ora Z-yə deyə biliriksə, orada V-yə olar. Bəs V-yə cümlədən atıla bilərmi? Xeyr. V-yə cümlədən atılmasa da əvəz edilə bilərmi? Bəli, əvəz edilə bilər. Nə ilə əvəz edilə bilər öyrəndik? Deməli, ya V-yə olacaq həmin strukturda, ya in which, ya which sonda in, ya that sonda in, ya da boşluq sonda in olacaqdır. Cavabımız burada oldu B variantı. Növbəti cümlə tamamlama testimizdə yenə bir ipucu var. İtlə başlayan cümlənin zətlə davam etməsi amma hər zaman belə deyil, qeyd elədiyim kimi. Misal üçün, it is quite clear
From the evidence deyir ki, dəlildən və sübutdan olduqca aydındır ki, bəli, bu zaman doğru cavabımız B variantı olacaq. It is clear that, it is obvious that, it is essential və s. Deyirəm, itlə başlayan cümlələrin zətnən işlənməsi çox deməli ümumi işləkdir. Siz hətta bunu personal, impersonal passivlərdən də bilirsiniz. İtlə başlayan passiv cümlələrin zətlə davam edilməsi. It is said that, it is alleged that, it is claimed that. Bu kimi görə bilərsiniz. Amma və lakin hər zaman da zət olur deyə bir şey yoxdur. Növbəti test tapşırığına da baxacağıq. Heç vaxt tələyə düşməyin. İpuclarını bilin, qaydaları bilin. Oxuyub anlamanızı yoxlayın həmişə testlərin üzərində, amma heç vaxt tələyə düşməyin. Baxın, burada bəli, o dediyim strukturlara aiddir və bir də oxuyub da yoxlayacağım görüm doğrudurmu, mənaya düz gəlirmi, evidence-la əlaqəli bir şeydirmi? It is quite clear from the evidence that she is the only person who could have committed the crime. Yəni dəlillərdən və sübutlardan kifayət qədər aydındır ki, o cinayəti işləmiş ola biləcək yeganə insandır. Dəlil sübut araşdırıbdır ki, cinayəti yəqin ki o işləyibdir. B variantımız uyğun gəlir. Da burada it is itlə başlayıb təzədən because nobody about this. Bunların heç birini məna cəhətdən də uzlaşdıra bilməyəcəksiniz. Amma qeyd etdiyim strukturda itlə başlayan cümlə zətnlə davam etdi və mənanı da yoxladınız ki, doğrudur. Cavabınız olacaq B variantı. Yenə digər variantları da oxuya bilərik. Dəlildən və sübutdan aydındır ki, təsəvvür eləyin ki, indi mən burada dəlildən və sübutdan aydındır ki, beyni götürdüm. Okey. Yeni deyirəm. So obvious that. Onsuz da burada aydındır ki deyir. Təzdən deyirəm ki, elə aydındır ki, onsuz da burada aydındır ki dedim. Yenə aydındır ki, onlar uşağı oğurlayıblar. Düz gəlmir. Yəni bu cümlənin tamamı bu ola bilməz. Whether they really did it is a still difficult question we must answer. Məyər onların bunu edib etməməsi cavab vermək üçün hələ də deyir çətindir. Onda nə aydındır? Hələ sən bilmirsən. Veza səni qoyur çıxılmaz iki seçim arasında. Edib mi, etməyib mi? Gəlib mi, gəlməyib mi? Amma burada aydındır deyirsənsə bu da sənin üçün doğru bir cavab olmayacaq. C variantı about the circumstances in which the family lived. Ailənin yaşadığı durumlar haqqında. From the evidence, it is quite clear from the evidence. Zət verib təbii ki də cümlə verəcəkdik. Burada evidence about the circumstances, yəni ailənin yaşadığı durumlar haqqında yenə bu da məna kəsb etmir. A variantında isə yenə də itlə başladıq ki, aydındır. Təzdən dedik because nobody but him. Çünki ondan başqa heç kəs could ever get that information, bu məlumatı ala bilməzdi. Gördüyünüz ki, mən leksik həm qrammatik baxımdan cümləmizin doğru cavabı elə it və zətlə başlasa da ipucundan əlavə də mənası da uyğun gəldiyi üçün B variantı olacaq. İndi isə gəlin növbəti bir test tapşırığına baxaq. İtlə başlayan cümlələr zətlə davam edir. Əzbərlədik, qaydanı getdik imtahana, düşdü bu test tapşırığı. Neylədik? Götürdük. Hə, öyrənmişəm bir ipucu. İtlə başlayan zətlə davam edir. A-nı yazdıq, sonra da test üzümüzə qızara-qızara çıxdı ekrana. Qıpqırmızı. Niyə? Çünki səhv yazmışıq. Ona görə deyirəm ki, düzdür, ipucuları çoxdur müəllimlər. Özdə ipucuları bilirsiniz necədir? İnsan praktika etdikcə, daha çox test işlədikcə o qədər qaydaları istər-istəməz ümumiləşdirir ki, siz xüsusi qaydalara baxırsınız, nəhayətində ümumiləşdirib ortalığa çıxarırsınız ki, deməli bu testdə də belə idi, o testdə də belə idi. Bəli, itlə başlayanlar zətnlə davam eləyir, amma hər yerdə belə deyil. Ona görə deyirəm ki, bu testlərimiz reading comprehension skill yoxluyor sizdən, oxuyub anlama bacarığı. Sadəcə əksər müəllimlər deyir ki, müəllimə bizə düstur kimi yazın, verin onu, oxuyaq gedək bütün paraqraf tamamlamaları, cümlə tamamlamaları işləyək. Elə bir şey yoxdur. O sizi həm də aldada bilər. Tipslər, triklər bir yerə qədər sizə kömək edə bilər. Amma yenə də cavabınızın doğruluğunu mütləq oxuyub anlamanızı da yoxlamağınızda bir fayda var. Burada itlə başlayan zətnlə davam edə bilmir, bilirsiniz mi niyə? It is not advisable to can some fruits such as avocados. Deyir ki, avokado kimi bəzi meyvələri konservləşdirmək məsləhət deyil. İndi mən bayaq deyirdim ki, dəlildən aydındır ki, cinayəti o işləyibdir. Okey, mükəmməl, uzlaşdı, yazdım. İndi deyirəm, it is not advisable that, deyərdi ki, məsləhət deyil ki, hər yerə maşınla gedəsən, olardı, deyərdim ki, hə, məna düz gəlir. Amma burada isə bizə deyir ki, avokado kimi meyvələri konservləşdirmək məsləhət deyil, zət, amma bu zət də nədir? Önündə isim alıbsa, deməli avokadoları təsvir eləyir, təyin eləyir, nisbə vəzlikdir. Yaxşı, o avokadolar hansı ki, əksər ekspertlər razılaşırlar bir-birləri ilə.
Heç bir əlaqə gördünüz mü siz bu cümlədə? Məntiqi baxımdan bir koherensi gördünüz mü? Görmədiniz, çünki yoxdur. O baxımdan da bizim A variantımız düzgün deyil. Okay? Düzgün deyil. Bəs B-yə baxıram. Məsləhət deyil avokado kimi meyvələri konservləşdirmək. Çünki konserv qoruyur vitaminləri. Axı məsləhət deyilsə niyə məsləhət deyil? Onun səbəbini denə. Vitaminləri qoruyursa onda get konservləşdir deyərdik. Məna baxımından doğru gəldi mi? Gəlmədi. C variantına keçirik. Məsləhət deyil meyvələri konservləşdirmək. Because of the changes in taste and texture that occur. Dadının tərkibində baş verən, yəni onun tərkibində gedən dad və tekstura dəyişkənliyindən dolayı konservləşdirmək məsləhət deyil. Super, düz gəldi, möhtəşəm. Niyə? Çünki avokado kimi meyvələri konservləşdirmək məsləhət deyil. Çünki dadı və tərkibi dəyişir artıq. Olduğu kimi qalmır. Gördünüz mü? Məna gəldi, birə-bir oturdu yerinə. Biz də bu cavabı götürdük doğru cavab kimi. Bəs D və Y variantlarının qəbahətləri nədir? Gəlin ona da baxaq. Yenə hər dəfə də cümlənin əvvəlini oxuyuram. Çünki cümlənin əvvəlini oxuyanda axırınla uzlaşmanı ahəngi insan daha yaxşı dərk edir ki, olar mı, olmaz mı? Avokado kimi meyvələri konservləşdirmək məsləhət deyil. If you can have most of the other tropical fruit, əgər sənin əksər digər daha çox tropik meyvələrin varsa, bir şey başa düşdüsə, əgər mənə də deyərsiz, çünki məna alınmır. Y variantında where they haven't seen the sun for weeks. Deyir ki, it is not advisable to consume fruits such as avocados. Avokado kimi meyvələri konservləşdirmək məsləhət deyil. Veya harada ki, they haven't seen the sun. Həftələrlə onlar gün üzü görmürlər. Yəni, həftələrlə gün üzü görmürlər, orada konservləşdirmək məsləhət deyil. Təbii ki də mənasızdır. Desəm ki, bu nisbə zərfdir. Ola bilər. Yəni, veya ola bilərdi nisbi zərf, o da ola bilmir. Niyə? Çünki veya əgər nisbi zərf olub təyin edirsə ki, hansı ki onlar tutaq ki, hansı sualına cavab verir, o zaman veyanın önündə məkanlıq gələcəkdir. Məkanlığı yoxdur. Avokado məkanlıq bildirmir. Düzdür mü? Məkanlıq bildirmirsə, desək ki, zərflik budaq cümləsidir. Deyirəm ki, avokadolar bitir, harada? Gün üzü görməyən yerdə. Amma yenə də məsləhət deyil konservləşdirmək. Orada bu məna baxımından artıq zərflik budaq cümləsi bu cümləmizi tamamlamayacaq. Bilirsiniz müəllimlər niyə tamamlamayacaq? Çünki cümlənin birinci tərəfini oxuyanda mən bilirəm ki, istər istəməz bir insan gəlib mənim qarşımda durub desə ki, banka bağlayırıq, əlimizə düşən meyvələri bağlayırıq. Bir nəfər də gəlir, çıxır bizə ağıllı-ağıllı deyir ki, bilirsən, bəzi meyvələri bağlamaq məsləhətli deyil. İstər istəməz mən özümdən ona nə sual verəcəm? Mən deməyəcəm harada. Mən deməyəcəm ki, nə vaxtdan bəri. Deyəcəm niyə? Niyə məsləhət deyil? Yəni bu cümlə bir açıqlama istəyir. Bu cümlə bir açıqlama istəyir. Məsləhət deyilsə səbəbi nədir? Səbəbi isə tərkibindəki teksturasının dəyişkənliyidir. Səbəb C variantı bizə verdiyi üçün biz də C variantını doğru qəbul edirik. Telegram kanalında paylaşılan növbəti bir test tapşırığının da gəlin izahına baxaq. Qeyd elədiyim kimi siz həmin kanala daxil olub, imtahandan öncə və yaxud da digər vaxtlarda daxil olub bu kimi test tapşırıqlarını həll edib bilik və bacarıqlarınızı yoxlaya bilərsiniz, əziz müəllimlər. The committee wanted to know. Bu cümlə isə daha çox, deməli, cümlə tamamlamalardan işləyərkən bildiyimiz qaydalardır. Cümlə tamamlama tipli testlər elə abituriyentlərə də işlədirik, həm məntiqi cəhətdən tamamlamağı, həm complete the sentence, dərsliklərimizdə var included question, yaxud embedded clause, indirect questionlar gedir. Bir müəllifin sözlərini report edib çatdırırıqsa hansı qaydalardan istifadə edirdik? Cümlədə köməkçi fellər olmurdu, cümlə nəqli cümlə kimi davam edirdi, when-dən, what time-dan sonra ilki bitmiş zamandan istifadə etmirdik. Baş cümləmiz keçmişdirsə, budaq da keçmişdə bir zaman olmalıdır, əgər fakt cümləsi deyilsə. Başımız keçmiş ola-ola, budağımız indiki ola bilərmi? Əgər o bir fakt cümləsidirsə, hələ də realdır və keçərlidirsə, keçmişdə müəllimin bizə öyrədibdir, dünyada dörd okean var, hələ də dörd okean varsa, bəli, qala bilər. Amma normalda kiminsə fikirlərini report ediriksə, baş cümləmiz keçmişdirsə, budaq cümlələrdə də keçmişdə bir zaman axtarmalıyıq. Misal üçün Y variantında is gedər, çünki başımız keçmişdir. D variantında will gedər, başımız keçmişdir. Bəs digərləri was'dur, saxlayıram, were. Burada da did. Amma did-i qətiyyən saxlamırsınız.
Çünkü siz bilirsiniz ki, cümle tamamlama tipli testlerde artık wanted to know bilmək istəyir nəyi? Biz bunlara included questionlar deyirik, yaxud embedded clause deyəbilirsiniz. Yəni cümlə içində sual deyil bu. Bu cümlə içində sadəcə tamamlıq budaq cümləsidir və cümlə nəqli cümlə kimi davam edəcək. Yəni siz burada did-i götürməliydiniz. The customer started deməliydiniz. Cümləni keçmiş zamanda nəqli formada necə qurursunuz, elə də verməliydiniz. Bəs yaxşı, B variantı, want to know, ask, wonder. Biz bunlardan sonra that-dən istifadə etmirik, düzdür mü? Çünki that-i biz nəqli cümlələri report edərkən istifadə edirik. Amma want to know deyirsə, bilmək istəyir, öyrənmək istəyir, maraqlıdır, soruşur. Deməli, sual verir və sual cümlələrini report edərkən də that-dən istifadə etmirik. Amma if-dən, whether-dən istifadə edə bilirik. A variantı qaldı əlimizdə, yenə də bir yoxlayaq. The committee wanted to know if there was a detailed study to see the cost of the project. Şirkət, komitə bilmək istəyir ki, məyər layihənin qiymətini araşdırmaq üçün, yəni detallı araşdırması var mı, yox mu, onu bilmək istəyir. If-i mumi kimi tərcümə edə bilərsiniz burada. Və buradakı if-i digər if clause-larla da qarışdırmayın. Burada doğru cavabımız A-dır, bəli. Amma siz bilirsiniz ki, şərt budaq cümlələrində əgər if, əgər kimi tərcümə edilirsə, əgər sən çox çalışsan, imtahana yüksək balla keçəcəksən deyirəmsə, bəli, orada biz if olan hissələrdə adətən istisna durumları nəzərə almırıqsa, will-dən, would-dan istifadə etmirik. Halbuki bu cür cümlə tamamlamalarda, yəni tamamlıq budaq cümləsində artıq bu if şərt bağlayıcısı deyil. O zaman siz bu if-i whether-dən də əvəz eləyə bilərsiniz və mumi kimi ya da ıb-ıbmadığını kimi də tərcümə eləyə bilirik. Yəni detallı bir araşdırmanın olub olmadığını öyrənmək istəyir və deyə bilərsiniz. Bu kimi cümlələrdə hətta if-dən sonra would da deyə bilərdiniz, mənadan asılıdır. Amma şərt budaq cümlələrində if olan hissədə will-dən, would-dan istifadə etmirdik. Cavabımız oldu A variantı. Gəlin növbəti test tapşırığımıza da baxaq. Sualların nömrələrinə siz baxmayın. Suallar fərqli mənbələrdən, fərqli testlərdən olduğu üçün nömrələrində fərqlilik ola bilər. Siz əsas test tapşırıqlarını çalışıb videonu saxlayıb işləyib sonra da izaha baxa bilərsiniz. Yenə biz burada bir that-lə başlayan bir cümlə görürük. Baxın, bu hissədə that-lə başlayan bir cümlə görürsünüz. It-lə başlayan bir cümlə that-lə davam edə bilərmi? Ola bilər. Amma nə edirdik? Hər zaman oxuyuruq, sonra yazırıq. Çünki konkret %100 də belə olacaq deyə. Mütləq bu qayda gələcək, qarşıma çıxacaq. Harda bunu gördünüz, onu götürün, onu gördünüz, bunu götürün demək bizi çaşdıra bilər deyə. Biz təbii ki, hər zaman tədbirimizi əldən verməyəcəyik. Cümlələrimizi diqqətlə oxuyub, sonda yazdığım cümlə məna kəsb edirmi? Yazdığım cümlədə bir məna var mı deyə mütləq yoxlayıb cavabımızı sonra yazacağıq. Deyir ki, that nobody wanted to purchase it. Heç kəs onu almaq istəmirdi. Yəni ola bilər birinci diqqətimi çəkir ki, mən itlə başlayanı zətlə davam edim. O zaman tərcümə edəcəm. It was such a well designed car that nobody wanted to purchase it. Elə gözəl dizayn edilmiş maşını idi ki, heç kəs onu almaq istəmirdi. Elə gözəl olsaydı, hər kəs onu almaq istəyərdi. Səbəb nəticəmiz doğru deyil. Ona görə də B variantı ola bilməz. Və bu testi Telegram'da paylaşarkən çox müəllimlər A variantı seçmişdilər. Niyə? Çünki ziddiyyətli bir məqam görürlər ki, baxmayaraq ki, most of the customers were interested in the painting, baxmayaraq ki, müştərilərin əksəriyyəti maraqlanırdı paintinglə, heç kəs bunu almaq istəmədi. Yəni sanki bir ziddiyyət yaraşdırırlar ki, Ozona baxıram ki, maraqlanırdı, amma almadı. Əziz müəllimlər, although nədir? Bu bir conjunction-dır. Bəs that nədir? Bu da bir conjunction-dır. Yaxşı, sənin əlində 2 dənə cümlə var. Hər iki tərəfinə bir conjunction qoydun. Bəs bunun baş cümləsi hardadır? Yoxdur. Yəni siz həmişə əlinizdə nə var və sizdən nə istəyir? Buna baxmalısınız. Cümlə tamamlama tipli testlər elədir. Birinci əlimdə olana baxıram. Hə, subject, verb, object nəyim var? Təhlil edirəm. Əlimdə nə var? Subjectim var, verbim var. Nəyim yoxdur? Objectim. Gedirəm cümlədə obyekt axtarıram. Nə bilim, budağı verib baş axtarıram, başı verib də budağı axtarıram. Olzu onu verib də digərində ziddiyyət axtarıram. Yəni bu ipuclarından fikir verirsiniz verməyinə də. Amma
İpuclarına bakarken bu olzu özü ta bellik bağlayıcı yaxşı burada da zət verdin. Hani bu cümlənin başı? İki tərəfdə budaqdırsa, bəs baş cümlə, axı budaq cümlə başa birləşməlidir. O baxımdan da siz burada tərcümə edə özünüzü çaşdırmayın. Burada baxmalısınız, qrammatik struktur axı düzgün deyil. Mənə A variantında olzu ilə bir budaq cümlə veribdirsə, mən onu bir baş cümlə verməliyəm və bağlayıcılar cümlənin budağı olan hissəsində olur. Baş cümlədə olmur, düzdür mü? Budaq və başdan gedir, kompleks sentenslardan gedir söhbət, tabesizlik, yəni siz font voice-lardan falan getmir söhbət. Bəli, kompleks sentenslarda bir cümlənin başı budağı varsa, bağlayıcı olan isə budaqdır. Sizə burada bir baş lazım idi. Bu da baş ola bilməz, A variantı da cavab ola bilməz. Axı struktur düzgün deyil. Ha mənanı tərcümə edə durun. Axı cümlə həm qrammatik, həm məna baxımından doğru olmalıdır. C variantına baxıram. C variantında deyir ki, o qədər gözəl idi ki, boyunbağı, auksiyondakı boyunbağı elə gözəl idi ki, heç kəs onu almaq istəmədi, yenə məna əlaqəsi pozulubdur. The exam that I took yesterday was very difficult. Burada ümumiyyətlə deyir ki, imtahan, dünən verdiyim imtahan elə çətin idi ki, heç kəs onu satın almaq istəmədi. İmtahanı kim satın alacaq ki? Məna düz deyil. Y variantında ev deyir, the house was so deteriorated. Deteriorate pisləşmək deməkdir. Lack of maintenance. Maintenance cost da deyə bilərsiniz. Təmir xərcləri deməkdir. Deyir ki, baxım qıtlığından dolayı, təmir azlığından dolayı ev o qədər pis vəziyyətdə idi ki, müəllimlər özdə so-nan başlayan cümlələrdə, yəni başlayan deyəndə so var. So başlayanda inversiya alır önündə, o heç. İndi so ilə olan cümlələr zətlə davam edərmi? Edər. Necə edər? So deteriorated. Elə pis idi ki, nəticə budaq cümləsi yaradır ki, nəticədə nə oldu? Səbəbi bu hissədə verdi. Həmişə deyirlər ki, imtahanlarda müəllimlər səbəb-nəticə əlaqəsini müəyyənləşdirməlidir. Baxın, bu test tapşırığında biz həqiqətən də səbəb-nəticə əlaqəsini deməli müəyyənləşdirdik. Test tapşırığımıza baxdıq və gördük ki, nəticə var əlimizdə ki, heç kəs onu almaq istəmədi. Və variantlardan bir-bir getdik, səbəbi axtardıq ki, görək səbəb nədir? O da çıxdı Y variantında. Burada da so var idi. Bu sonu da zətnən verə bilərdik. O insan ki, oxuyub anlamada sıfırdı, heç nə başa düşmür. Ya götürəcəkdi B-ni ki, itlə başlayan zətnəndir, ya götürəcəkdi C-nən ki, so enchanting zət. Çox da gözəl olar so sifətsə. Amma bir də mənaya baxanda görür ki, bu səbəbin nəticəsi bu ola bilməz axı. Ona görə də gözünüzü yumub, ancaq ipucları ilə test həll etmirsiniz. Amma ipuclarına qalanda B-də düz olardı, C-də düz olardı so zət. Necə uyğunlaşırdı yerinə? A variantı qrammatik baxımından səhv oldu. D mənaca düz gəlmədi. Y-də isə hər şey perfect tender. Mükəmməl oturur yerinə. Niyə? Ev o qədər pis vəziyyətdə idi ki, so-nun zətini verdiniz. Nəticədə heç kəs o evi satın almaq istəmədi. Y variantı doğrudur. Əziz müəllimlər, cümləni sizə tamamlamaq təbii ki, fərqli-fərqli düşə bilər. Biz önceki test tapşırıqlarında məna baxımından bəzi ipucuları ilə testləri necə tapa bilərik, o qaydalara baxdıq, amma həm də cümlə tamamlama tipli testlərdə sizin sırf qrammatik bacarıqlarınız, qrammatik bilginiz daha doğrusu, yəni burada modal feillər, məlum növ, məçhul növün düzgün işlənməsi və s. ola bilər ki, feillərin təsniflənməyən formaları, burada artıq sizin sırf olaraq qrammatik bilgiləriniz yoxlanılır. Bu tipdə gəlin bax misal üçün bu testə baxaq. Bu fərqliliklər. Deyir ki, iki şəkil arasındakı fərqliliklər Photoshop-un köməyi ilə. Siz həmişə bax bu tipdə test tapşırıqlarına necə yanaşacaqsınız? Deməli, Təhsil Nazirliyinin ARTİ-nin bir neçə paylaşıldığı sualda da bəzən müəllimlər bax sual göndərirlər ki, bax burada mən tapa bilmirəm ki, burada mən məlum növ mü yazmalıyam, məçhul növ mü yazmalıyam? Ən birinci baxırsınız, remove nədir? Silmək. Deyirəm ki, silmək nəyi? Feili yəqin ki, tanıyırsınız da, təsirli feil, təsirsiz feil. Həmişə bax bu tipdə testlərdə baxın ki, görün boşluğu artıracağım feil transitiv yoxsa intransitivdir. Təsirli feillər yanında tamamlıq alır. Remove, sildim, çıxardım. Nəyi? Axı yanında nəyisi yoxdur, söz dönüsü var. Təsirli feillərin yanında tamamlıqları yoxdursa, deməli bu məçhul növdədir. Yəni, şəkillər arasındakı fərqlilik özü özünü çıxara bilməz ki, bunu kimsə gərək ləğv etsin Photoshop-la. Ona görə də should remove active voice-dir. Must have-lərin yanında been yoxdursa, active-dir. Have to remove active voice-dir. Were able to remove, bu da active voice-dir. Cavabımız olur, bax bu could have been removed-dir. Çünki
Bəs could have been nə deməkdir? Past possibility deməkdir. Could have done past possibility deməkdir. Bir var ki, can-in keçmişi could. Mən ingiliscə danışa bilirəm. I can speak English. Uşaq olanda 5 yaşımda da ingiliscə danışa bilirdim. I could speak English-dı. Amma bu o could-dan deyil. Bu keçmiş mümkünlük bildirir ki, şəkillərin arasındakı bu fərqlilik Photoshop-la ləğv edilə bilərdi, amma edilməyib deməkdir. Öz-özünə etməyəcək ki, o baxımdan burada tamamlayarkən biz məçhul növdən istifadə edirik. Would have been removed doğru variantdır. Yaxud növbəti test tapşırığımıza baxırıq. No clinical studies, heç bir klinik araşdırmalar in this child disease, bu uşaq xəstəliyində. Deməli, so far, bəzən bunu thus far kimi də görə bilərsiniz. İndiyə qədər deməkdir, indiyə kimi. Və bunlar indiki bitmiş zamanın zaman zərfidir. Və təbii ki də siz yenə də məluma məçhula baxacaqsınız. İndiki bitmiş zaman zərfidirsə əgər, tutaq ki qaldı burada have completed, yoxsa have been completed. Baxacaqsınız görək araşdırmalar bitərmi, yoxsa bitirilərmi. Yəni complete özü nədir bitirmək? Əgər mən deyirəmsə bitirmək, nəyi bitirmək? Yoxdur yanında tamamlığı. Təsirli feilin yanında tamamlığı yoxdursa, onu siz məçhul növdə verəcəksiniz. Yəni, have been completed doğru variantımız olacaqdır. Dördüncü test tapşırığına baxaq. Məlum məçhul növlə cümlələri tamamlama. The government that tasks with great success deyir burada. Yəni, hökumət təsdiqləyir ki, bax, confirmed keçmişdə təsdiqlədi ki, bu digəri indiki davam edici olmaz. Burada will, burada had been olmayacaq. Gələcəkdən keçmiş, davam edib bitmiş zaman çox əlaqəsiz zamanlardır. C variantında da was bir tərəfində have maintained yanlışdır. Yəni keçmişlə başladıq, keçmişlə davam edəcəkdik. Eləcə də is confirming, indi bu dəqiqə təsdiqləyirlər ki, keçmişdə maintained ediblər. Bu da yanlışdır və bir də məlumluq, məçhulluq məsələsi də var. Burada B variantı düz olacaq. Niyə? Hökumət təsdiq edir ki, tapşırıqlar have been maintained, yəni uğurla saxlanılıbdır deyir. Öz-özünü saxlamayıb, have been maintained. İndiki zaman, indiki bitmiş, məçhul növü verdik. B variantı doğrudur. Daha sonra with this comprehensive international report, the country's position in the regional and global arena with measurable criteria. Baxırıq burada nəyə? Global arenada with measurable müəyyən etmək deyir. İndi siz baxırsınız görək bu international report ölkənin deməli pozisiyası beynəlxalq arenada deməli müəyyən etmək yoxsa edilmək. Yəni məlum növ olacaq. Yoxsa məçhul növü olacaq? Təbii ki, məçhul olacaq. To be done olur da bu. Yəni belə deyim də to be done deyəndə biraz qəribə gələ bilər. Amizar to be özü modal feildir. Bu məlum növdədir, bu da məlum növdədir, bu da elə C variantıdır. Will be identified. Yəni müəyyənləşdiriləcək deməkdir. Və yaxud tənqidçilər deyirlər ki, tənqidçilər özləri deyir. Dedirlər ki, passiv düz gəlmir. Yaxşı, say, will say deyəcəklər ya keçmişdə, ya indiki bitmiş. Baxaq görək tənqidçilər nə deyirlər. Sonra baxıram ki, review nəşr etmək. Öz-özünü nəşr etməyəcək, ediləcək. Gələcəkdən keçmiş bitmişi silirəm və məlum növlərdə silirəm. Çünki bu review öz-özünü nəşr etməyəcəyi üçün, ediləcəyi üçün. Və başımız keçmiş gəldi, said, budağımız maybe indiki zamanda o da gedir. Cavab qalır B variantı. Yəni çox tənqidçilər deyirlər ki, review-lar publish edilə bilər. Can be done. B variantı doğrudur. New legislation in Congress, but it by many. Görürsünüz ki, yeni bir qanunnamə nə ediliptir? Təbii ki, təqdim ediliptir. Öz-özünü təqdim etməyəcək. Yenə passiv lazımdır. B aktivdir, gedər. Bu da aktivdir, gedər. Təkdədir. Baxıram zamanlara uyğun. Yəni A, C, E variantları yəni passivdədir, doğrudur. But it. Amma o deyir çoxları tərəfindən. İkinci tərəfimiz yenə də məçhul növ istəyir bizdən. Niyə? Çünki çoxları tərəfindən deyir. Bu məlum növdür çıxar. İndi gələcəkdə təqdim ediləcək amma indiki bitmiş zamanda qəbul edilmir. Məna cəhətdən düz gəlmir. Amma deyə bilərik ki, qanun təqdim edildi. Amma it wasn't accepted. Bu qəbul edilmədi. Yəni insanlar tərəfindən təqdim edildi, qəbul edilmədi. A variantı doğrudur. 8-ci növbəti test tapşırığımıza baxaq.
If you would like to know that, əgər bilmək istəyirsənsə, in the project so far. So far indiki bitmiş zamanın zaman zərfidir. So far indiki bitmiş. Yəni siz də baxırsınız ki, bilmək istəyirsiniz ki, nə bitirilibdir in the project layihədə. Özündən sonra tamamlıq yoxdur boşluğun. İndiki bitmiş zamanda olan has been completed və digər tərəfini baxmalıyam görüm. Məlum növ yoxsa məçhul növ olacaq. Maybe visited məçhuldur. Can find isə məlum növdə verilibdir. Baxırsınız ki, sən tapa bilərsən nəyi? Full məlumatı. Yəni tamamlığım var, tapa bilərəm nəyi? Məlumatı. Boşluqdan sonra tamamlıq varsa, məçhul növdən istifadə etmirik. Çünki təsirli feilin tamamlığı yanındadırsa, orada artıq məçhul növ olmayacaq. Təsirli feilin tamamlığı yanındadırsa məlum olur. Tamamlığı yanında deyilsə, o zaman məçhula salırıq. Yəni burada Y variantı doğrudur. 9-cu test tapşırığımız. These clothes for daily use, so you them wherever you want. Bu paltarlar özü özünü mü dizayn edib, yoxsa edilibdir mi? Bir baxaq görə, paltar özünü dizayn edib desəm, boşluqdan sonra tamamlıq olardı, söz önü yox. Ona görə də məçhul növ verməliyik biz. Y də gedir, məlumdur. Digərləri dizayn ediləcək, edilir, were designed edilibdir deyir. Və so, buna görə də sən You want deyir. Baxın, indiki zamanda deyir ki, yəni harda istəyirsənsə, orada da geyinə bilərsən deyir. Harada istəyirsən, orada da geyinə bilərsən. Keçmiş zaman demir, yəni indi harda istəyirsənsə orada geyin. Gəlin keçmişləri ataq. Must wear nə deməkdir? Geyinməlisən. Okey. Baxın, bu paltarlar hələ gələcəkdə dizayn ediləcək. Mən indi niyə geyinməliyəm bəs? Dizayn edilsin, sonra geyinim heç olmasa. C variantı doğrudur. Yəni bu paltarlar gündəlik istifadə üçün dizayn edilir. İndiki sadə zamandır. Həmişə dizayn edilir. Və sən onu geyinə bilərsən. Hara istəyirsənsə orada geyinə bilərsən. Və bugünümüzün son tapşırığına da gəlin baxaq. 10-cu test tapşırığı. A more developed model of this car. Deyir ki, bu maşının daha inkişaf etmiş bir modeli tezliklə göstərər mi, göstərilər mi? Təbii ki də göstərilər. Bizə bir passive voice struktur lazımdır mı? Bəli. Yəni is going to be going to be done olardı. Passiv deyil. Getdi. Soon tezliklə keçmiş olmaz. Tezliklə indiki bitmiş ya da keçmiş bitmiş olmaz. Doğru cavabımız olacaq will be shown. Yəni göstəriləcək. Və beləliklə bugün cümlə tamamlama testləri işlədik. Bəzilərini qrammatika ilə, bəzilərini reading comprehension-la, bəzilərini ipucuları ilə tapdıq. Ümid edirəm ki, bugünkü videomuz hər biriniz üçün faydalı oldu. Sağ olun müəllimlər, özünüzə yaxşı baxın.